Salam. MHM-in sınaqlar toplusundan mövzu sınağı 2-nin izahına baxırıq. 1-ci sualdan başlayırıq. 5/4 ədədinin tərsi ilə əksinin cəmini tapın. 5/4 ədədinin tərsi 4/5, əksi isə -5/4-dür. -5/4. Bu iki ədədin cəmini tapın. Yəni bu cəmi elə çıxma kimi yazacağıq. Ortak məxrəci 4-lə 5-ə 20 olacaq. 20-də 25 - 20-də 16 bərabərdir. 20-də 9 alırıq. Bunu da onluq kəsrə çevirsək sürət və məxrəcin 5-ə vurmaq lazımdır. 100-də 45. Bu da bərabərdir 0.45 olduğunu alırıq. Doğru cavab A variantı oldu. 2 nömrəli suala baxırıq. Ata oğlundan 27 yaş böyükdür. 4 ildən sonra isə oğlundan 4 dəfə böyük olacaq. İndi ata ilə oğlun yaşları fərqini tapın. Bu məsələdə məsələni həll etməyə ehtiyac yoxdur. Onsuz da ata oğlundan 27 yaş böyükdürsə, istənilən ildə onların yaşları fərqi 27-yə bərabər olacaq. Doğru cavab E variantıdır. 3 nömrəli suala baxırıq. A və B natural ədədləri üçün əkob AB bölünsün əbob AB = 12-dir. C ədədi ortaq olmayan vuruqların hasili əkob AB bölünsün ƏBOB AB kimi tapılırdı. Yəni burada 12-yə bərabər olan C ədədi də A və B ədədlərinin hasilisi isə 2700-ə bərabərdir. Bizdən ƏBOB AB-ni soruşur. ƏBOB AB = kök altında A / B bölünsün C şəklində tapılırdı. Bu da bərabərdir kök altında 2700 bölünsün 12-dir. 2727 27 * 100 kimi göstərsək, bölünsün 12. 3-ə ixtisar aparsaq burda 9, 4 qalar. 4-lə də 100-ü ixtisar aparsaq 25 qalar. Kök altında 9 * 25. 9-dan 3, 25-dən 5 kökdən çıxartsaq cavab 15 alınar. Doğru cavab 15 oldu. 3-cü sualda. 4-cü suala baxırıq. Üç ədədi cüt-cüt topladıqda bizim üçün bu üç ədəd a, b və c ədədləri olsa, a və b-ni topladıqda 20 alınır. a və c-ni topladıqda 30 alınır. b və c-ni topladıqda isə 40 alınır. Bu arada alınmış tənlikləri tərəf-tərəfə toplasaq 2a + 2b + 2c alarıq. Bu da bərabərdir 90 olar. Bizdən həmin bu üç ədədin cəmini soruşur. Deməli, hər tərəfini 2-yə bölsək, a + b + c = 45 olduğunu alarık. 5-ci suala baxırıq. 1/7 + 1/11 + 1/15 = a olarsa, 7/11 + 11/15 + 15/19 tamini ailə ifadə edin. Bunların hər birinin qarışı qədət şəklində göstərsək, 1 tam 7də 4 + 1 tam 11də 4 + 1 tam 15də 4 olduğunu alaraq, birləri toplasaq 3 + 7də 4 + 11də 4 + 15də 4 olar. Bu da bərabərdir 3 vurulsun 3 üstə 4-ü çıxarsaq mötərizə xaricinə 7də 1 üstə gəl 11/1 üstə gəl 15/1 alarıq ki, burada da mötərizənin daxili a ədədi ilə ifadə olunub. 3 üstə gəl 4a şəklində ifadə alarıq. Doğru cavab D variantı 5-ci sualda. 6 nömrəli suala baxırıq. 6-cı sualda rənglənmiş hissəni ifadə edən çoxluğu yazmalıyıq. E, A və B çoxluğunun kəsişməsi işarə olunub, amma C-yə daxil olduğu hissə işarələnməyib. Yəni A ilə B-nin kəsişməsi, A və B-nin kəsişməsi C oradan çıxarılıbsa, çıxılsın C şəklində işarə eləyəcək. Doğru cavab E variantı 6 nömrəli sual üçün. 7-ci suala baxırıq. Ədədofunda Verilənlərə görə A nöqtəsinə düşən ədədin kəsr hissəsini tapın. Bölcülər arasındakı məsafə eyni olduğundan -1-dən 2-yə qədər olan məsafiyə baxaq. 5 bölcüdən ibarətdir. -1-dən 2-yə qədər də 3 vahiddir. Yəni hər bir hissə hər bir hissə 5/3-ə bərabərdir. A nöqtəsi isə 8-dən 2 bölcü əvvəldə yerləşir. Yəni A nöqtəsinin koordinatı bərabər olacaq 8 - 5/3-dən -də 2 vahid solda. Yəni 8-dən 5/3-ün 2 mislini çıxmaq lazımdır. Bu da olacaq 8 - 5/6. 8-dən də, də 5/6-nı çıxsaq yazarıq 5/34. 5/34-ü də, -də, də kəsr şəklində göstərsək, qarışıq ədəd şəklində 6 tam 5/4 alınar. Bu da 6.8-ə bərabərdir. 6.8 ədədinin kəsr hissəsi isə bərabər olacaq 0.8-ə. Doğru cavab C variantı budur. 8-ci suala baxırıq. Ardıcıl 100 natural ədəddən ən kiçiyi və ən böyüyünün cəmi 559-a bərabər olarsa bu ədədlərdən kiçiyini tapın. Ardıcıl 100 natural ədədin ən birincisi n olsa, ən sonuncusu n+99 olar. 1 və 100-ü götürsək, ən birincisi 1-dirsə, ən sonuncu 1^99 olduğundan bu şəkildə işarə etdi. Deyir ki, bu ikisinin cəmi 559-a bərabərdir. 559. Burdan alırıq 2n^99 = 559. 2m = 460. Buradan da n alınır 230. Demək ki, kiçik ötə ədəd 230-a bərabərdir. Bizdən də elə kiçik ədədi soruşur. 9-cu suala baxırıq. A ədədi 0-dan kiçikdirsə 2 kök altında 6-cı dərəcədən a^6 + kök altında 5-ci dərəcədən a^5 - kök altında a-nın kvadratı. Bu da bərabərdir cüt dərəcədən kök alırıq dəyənə modulda a şəklində, tək dərəcədən də dəyən a-nın özü modulda a şəklində kökü aldıq. İndi a-nın işarəsini müəyyən edirik. a 0-dan kiçik olduqundan modulun daxili mənfi, modulun daxili mənfi. Modulun daxilindəki ifadə mənfi olduğundan onun əksini çıxardırıq. Moduldan 2 vurulsun -a üstə gələnsin a - çıxılsın -a. Bu da bərabərdir -2a üstə gələ a üstə gəl a bərabərdir 0 olduğunu alaraq Doğru cavab A variantı 9 nömrəli sualdır. 10-cu suala baxırıq. Verilmiş şəkildə D1 və D2 paralel olarsa x-i tapın. Şəkli bu vəziyyətə götürsək və burdan təm bölənlər çəkilib. Təm bölənlər çəkilibsə alfa alfa olduğunu qeyd edək. Bu iki bucağı da beta və beta olaraq qeyd etsək 120 dərəcə buran bu bucağı da x ilə işarə edək. Deməli bu 3 bucaq olmuş olsaydı, yəni 2 dənə alfa, 120 və 2 dənə beta. Bu şəkildə olarlarsa, 2 alfa + 2 beta + 120 = 360 olar. Buradan da alırıq 2 alfa + 2 beta = 240. Hər tərəfini 2-yə bölsək alfa + beta bərabərdir 120 alınar. Digər tərəfdən burada artıq bir dördbucaq alınıb. Dördbucaqlının daxili bucaqları alfa, beta, 120 və x-dən ibarətdir və dördbucaqlının daxili bucaqların cəmi də 360-a bərabərdir. Alfa + beta 120-dir. Üstəgəl 120 + üstə üstə x = 360-dır. Buradan da x-in qiyməti 120 olduğunu alaraq doğru cavab C variantı 10-cu sualdır. 11 nömrəli sualı. Modulda x bərabərdir -x. Əgər modulda x -x-ə bərabərdirsə, deməli x 0-dan kiçik ədəddir. Modulda y bərabərdir y olarsa, y ≥ 0 olur. Burada hər ikisinin də bərabər işarəsini də götürə bilərik. Kök altında x kvadrati + kök altında y kvadrati + x + y Birincisində modulda x, ikincisində modulda y + x + y. Birinci ifadəyə baxırıq. x 0-dan kiçikdir deyənə modulun daxili mənfi, ikincidə y müsbətdir deyənə modulun daxili müsbətdir. Mənfi olduğundan modulda mənfi -x + y + x + y olduğunu alarıq. Buradan x-lər islah olunsa y + y = 2y olduğunu alark. Doğru cavab D variantı 11 nömrəli sual üç. 12-ci suala baxırıq. AC iki rəqəmli ədədi və B hər hansı bir rəqəmdir. Və B bərabərdir A + C-dir. AC = 6B olduğuna görə A + B + C cəmini tapın. AC-nin

Bu şərtlə bərabərliyi aldığımıza görə a-nın qiyməti 5-ə, c-nin qiyməti isə 4-ə bərabərdir. b ədədi isə a və c-nin cəmindən ibarətdir. Yəni 4+5=9-a bərabərdir. a, b və c ədədlərini təyin etdik. Bizdən isə a/b/c cəmini soruşulur. a-nın qiyməti 5, b-nin qiyməti 9, c-nin qiyməti isə 4 bu isə 18-ə bərabər olar. Doğru cavab C variantı 12 nömrəli sualda. 13-cü suala baxırıq. İki rəqəmli iki fərqli natural ədədin əbubu 9-dur. Deməli bu ədədlər hər ikisi 9-a bölünən ədəddir. 9a və 9b şəklində göstərsək, iki rəqəmli ədədlər olduğundan a və b ədədləri elə ədədlər seçilməlidir ki, hasili 9-a vurduqda iki rəqəmli ədədləri aşmasın və eyni zamanda b bir-birinə qarşılıqlı sadə ədədlər olmalıdır ki, əbob 9-u aşmasın. Deməli, burada ən böyük rəqəm b-nin yerinə 11 götürə bilərik. 12-ni götürsə artıq üç rəqəmli ədəd alınar. Bundan əvvəlki ədəd isə 10-dur. Yəni 10-la 11 qarşılıqlı sadədir. Burada 9a və 9b-nin ən böyük qiymətlərini tapmalıyıq ki, bu iki ədədin cəmi ən çox ən böyük qiymətini almış olsun. Demə A = 10 götürmüş olsaq birinci ədəd 90-a, B = 11 götürmüş olsaq ikinci ədəd 99-a bərabər olar. 90 və 99 ədədlərinin cəmi isə 189-a bərabər olacaq. Doğru cavab C variantı 13 nömrəli sualda. 14-cu suala baxırıq. 4b^2m b^kc. Bu bir hədlini standart şəkildə göstərsə, onlar 4 b üstündə 2m + k c üstü 1 bir hədlisin qüvvəti 12 olarsa m vurulsun k hasilinin ən böyük qiymətini tapın 2m + k üstə 1 bərabərdir 12 buradan 2m + k bərabərdir 11-dir k əgər 1 olmuş olsa m üçün alarıq ki m 5-ə bərabərdir K2 olmuş olsa M 4.5-ə bərabərdir. K3-ə dədə olmuş olsa M4-ə bərabər olar. K 4 olmuş olsa 3.5-ə, K 5 olmuş olsa M olacaq 3. K6-ya bərabər olarsa M üçün alarıq ki 2.5-dir. 7 olarsa hiçə bərabərdir 8 olarsa 1.5 9 olarsa 1-ə bərabərdir 10-a bərabər olarsa 10-a bərabər olarsa 0.5 11-ə bərabər olarsa 0, 0. Zaten bizə burada ən böyük hasil lazımdır deyənə 1-incisində 5, 2-incisində 9, 3-incisində 12, 4-incisində 14 5-incisində 15 ən böyük hasil 15-ə bərabər oldu. n vursun k hasili bərabərdir 15 olacaq. 16 nömrəli 15 nömrəli suala baxırıq. K natural ədədinin 3-ə bölündükdə qalıqda 2 alınır. Əgər qalıqda 2 alınırsa, onda K ədədinin yerinə 2 ədədini yaza bilərik. Onda K kvadrat + 2K K-nın yerinə 2 yazmış olsaq 4 + 4 8 alınar. Bu ədədin 3-ə bölünməsindən alınan qalığı tapmaq lazımdır. 2 qalıq 2. Deməli bizim üçün qalığın qiyməti lazım idi. Qalığın qiyməti 2-yə bərabər olar. 16-ncinin nöm 16 nömrəli suala baxırıq. 2 tam 4də 3 bölünsün 1 tamda 1. Hamısının adi kəsrlərə çevirsək 4də 11 bölünsün 1 tamda 1-i göstəririk, vurulsun 11də 10. Üstə gəl 3 tam 3də 1-i göstəririk, 3də 10. Bölünsün 2də 5 çıxılsın 50də 6. Vurulsun 5. Bu da bərabərdir. Onluqlar ixtisar olundu. 4/10 + 3/10 ortaq məxrəc 12, 12-dirsə 30/40. Məxrəci ortaq 50 məxrəcinə gətirsək. Ortak 50 məxrəcinə gətirsək, sürətli olacaq 125 / -6 119 * 5-dir. Bu da bərabərdir 12də 70 * 119da 50 vurulsun 5-dir. 119-la 70-i 7-yə ixtisar aparsaq burda 10. Burda isə qalar 17. 12-nə 50-ni 2-yə ixtisar aparsaq burda qalar 25. Burda isə qalar 6. 6-nı da 10-nu 2-yə ixtisar aparsaq 5 3. Deməli məxrəcdə qaldı 3 * 17 Sürətdə isə 5 vur 25, bir də vurulsun 5 var. Bu da bərabərdir 625 bölünsün 51. 17 nömrəli suala baxırıq. 60 kq şəkər məhlulunda şəkərin suya olan nisbəti 2 bölünsün 3 şəklindədir. Demə şəkəri 2 nisbət, suyu isə 3 nisbət götürsək Bu içici bir yerdə 60 kq-a bərabərdir. Onda alırıq ki 5 k bərabərdir 60 k bərabərdir 12. Deməli ümumi məhlulda olan şəkərin miqdarı 24, suyun miqdarı isə 36 kq-dır. Deyir bura nə qədər şəkər əlavə olunsa 64%li şəkər məhlulu alınar. Demə məhlulun ümumi kütləsi 60-dır. Bura müəyyən qədər x kiloqram şəkər əlavə olundu. Şəkər yalnız şəkərin miqdarına təsir edir. Onu da 24 + x şəklində yazacağıq. Bunu faizə çevirsə 64 faizli məhlul alınar. 24 + x / 60 + x = 100də 64

ondan da alırıq 9x = 360 x də bərabərdir 40 kq. Deməli 40 kq şəkər əlavə olunsa alınmış məhlul 64 faizli şəkər məhlulu olacaq. 18-ci sual Məxrəci 91 olan neçə ixtisar olunmayan düzgün kəsr var? Yəni məxrəci 91dirsə, 91-dən qarşılıqlı sadə olan ədədlərin sayını tapmaq lazımdır. Bunun üçün də 91-i sadə vuruqlarına ayırırıq. 7 vursun 13-dür. Bu 91 vursun 1 - 7/1 1 - 13/1 bu da bərabərdir 91 vursun 7/6 vursun 13/ 12-dir. 13/7.91 ixtisar olundu. Cavab 6 * 12 = 72 oldu. Deməli belə kəsirlərin sayı 72 dənədir. 19 nömrəli suala baxırıq. 2 modulun cəmi yalnız o vaxta sıfıra bərabər olar ki, modulların hər biri ayrı-ayrılıqda sıfıra bərabər olsun. Onda yazacağıq x - 5^4 = 0, y + a - 12 = 0 bizə şərtdə x+y cəmi verilibdi. Yəni bu tənlikləri tərəf-tərəfə toplayısaq x^y + a - b - 8 = 0-dır. x+y də 6-ya bərabərdir. Yəni 6^a - b = 8. Buradan da a - b = 2 olduğunu alarıq. Bizdən isə a - b fərqini soruşurdu. 20-ci suala baxırıq. 1 üstdə 1 bölünsün 1 üstdə 1 bölünsün 1 - 2/1. 1 - 2/1 bütövlükdə 1/2-ə bərabərdir. 1 bölünsün 1/2 isə 2-yə bərabərdir. Deməli oldu 1 1 bölünsün 1 + 2. Bu da bərabərdir. 1 üstdə 1/3, 1 üstdə 1/3-ü də 1 tam 1/3 və ya xod 3/4 şəklində göstərə bilərik. 21 nömrəli sual. Şəklə əsasən burada 90 dərəcədən böyüşdür. X BS tərəfi 3-ə bərabərdir, AC tərəfi isə 10-a bərabərdir faktoriarə minə görə, əgər bura 90 dərəcə olsaydı, onda x-in ala bildiyi qiymət, x-in ala bildiyi qiymət kök altında a kvadratı + b kvadratına bərabər olardı. Yəni 3 kvadratı + 10-un kvadratı. Amma 90-dan böyükdür deyə, yəni, deməli x-in aldığı qiymətlər verilmiş bu kök altı ifadədən də böyük olmalıdı. Digər tərəfdən üçbucaq bərabərsizliyinə görə, hər bircənin bir tərəfi qalan iki tərəfin cəmindən kiçik olmalıdı. Birinci ifadədən aldıq kök altında 109 x bu da 13. Burada x-in ala biləcəyi qiymətlər olacaq. 10 100 olsaydı 10 olardı. Demə ondan böyük ədəddir. Tam qiymət olaraq 11 və 12 ötür. 13-dən kiçik qiymətlər olduğundan bizdən də qiymətlərin cəmini soruşur. 11 + 12 = 23 anarıq. 22 nömrəli suala baxırıq. Sabit sürətlə hərəkət edən avtomobilin tam dolu çanındakı benzinin zamana görə dəyişməsi verilib. Buna görə 10 saatdan sonra çanın boş hissəsinin dolu hissəsinə olan nisbəti necədir? Deməli 120 litr benzini 30 saata sərf edir. 30 saata. Deməli 10 saata benzinin 40 litrini sərf edir. 40 litrən sərf edirsə 10 saatdan sonra 40 litr boş hissəsi 40 litrin işlədib, dolu hissəsi isə 80 litr olacaq. Deməli 40 litr işlədirsə, 80 litri qalıb. Buna görə boş hissəsinin dolu hissəsinə boş hissəsi 40 litrdir, 40 litrin işlədib, yəni 80 litr isə dolu hissəsidir. Bunların da nisbəti 40 bölünsün 80 1/2 və yaxud 0.5 olar. 23-cü suala baxırıq. A ədədi B ədədindən, B ədədi isə C ədədindən kiçik olduğundan modulda B - A. Birinci B - A-nın işarəsini təyin edirik. B daha böyükdür, demə, işarə müsbət olacaq. - B - C. Burada B kiçik ədəddir, demə, modulun daxili mənfi olacaq. A - C a c-dən kiçik ədəd olduğundan modulun daxili mənfi olacaq. Bu da bərabərdir b-a müsbət olduğundan olduğu kimi çıxılsın mənfidir deyənə c-b şəklində müsbət burada modulun daxili mənfidir deyənə c-a şəklində çıxacaq moduldan. Bu da bərabərdir b-a-c / b / c-a. Buradan c-lər islah olunsa 2 dənə b çıxılsın 2 dənə a alarıq. Doğru cavab 2b - 2a oldu. 24 nömrəli suala baxırıq. 180 ədədinin 3-ə bölünən natural bölənlərinin sayını 180 ədədinin sadə vuruqlarına ayırırıq. 2 üstü 2 vurulsun 3 üstü 2 vurulsun 5 üstü 1. Əgər 3-ə bölünən sadə vuruqların sayı lazımsa, 3-ün qüvvətinin üzərinə 1 əlavə etmədən sadə vuruqların sayını tapırıq. Deməli o, əslində bütün natural bölənlərinin sayını tapsaydıq 2 üstə 1 vurulsun 2 üstə 1 vurulsun 1 üstə 1 yazmalı idik. Amma 3-ə bölünənlər lazımdı deyənə 3-ün kvvətinin üzərinə heç nə əlavə etmirik. Deməli o olacaq 2^1, iki ikincisi 2, iki. üçüncü isə 1^1. Bunların hasilini tapırıq. 3 * 2 * 2 = 12. Deməli 3-ə bölən natural bölənlərin sayı 12-yə bərabər oldu. 25-ci suala baxırıq. Euler Venn diaqramından həll edəyəm bunu. A çoxluğu verilib, B çoxluğu verilib. Bizə deyir ki, A ilə B-nin fərqi B ilə A-nın fərqinə bərabərdir. Bura x istisə burada x qeyd olunub. Kəsişmədə isə 4 element var, birləşmədə ümumilikdə 24 element varsa, yəni x^4 + x = 24-dür. Buradan 2x^4 = 24. 2x = 20. x = 10 olduğunu alırıq. Na N-ı tapmaq lazımdır. NA x və 4-ün cəmindən ibarətdir. x^4-dür. O da bərabərdir. x-i 10 tapdıq ^4 = 14. Deməli NA A çoxluğunda olan elementlərin sayı 14-ə bərabər olur.